Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu layihəsi dünya üzrə innovativ inşaat metodologiyası nominasiyasında birinci yeri tutub. Belə ki, 2024-cü il Avropa və Mərkəzi Asiya regional mükəmməllik mükafatlarına təqdim edilən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu layihəsi Beynəlxalq Yol Federasiyası tərəfindən innovativ inşaat metodologiyası kateqoriyasında qalib seçilib. Bugün Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının ərazisində icra olunan yol infrastrukturu layihələrində ümumi uzunluğu 69,1 kilometr təşkil edən 45 avtomobil tuneli, ümumi uzunluğu 13,4 kilometrə yaxın olan 463-dən artıq körpü, viaduk və yol ötürücüsü inşa edilir. Yol infrastrukturu layihələrindən biri olan və innovativ inşaat metodologiyası nominasiyası üzrə qalib seçilmiş, uzunluğu 81,7 kilometr təşkil edən 1-ci texniki dərəcəli Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda da 11 körpü, 7 tunel və 9 viaduk inşa edilib. Diqqətə çatdırılıb ki, viadukların tikintisi zamanı aşırım qəliblərinin üfüqi sürüşdürülməsi üsulu ilə betonlanma işləri yerinə yetirilib. Avropa Yollar Konfederasiyasının baş katibi olaraq sizi Beynəlxalq Yol Federasiyası tərəfindən təltif olunmağınız münasibəti ilə təbrik edirəm. İcra etdiyiniz layihələr çox təqdirə layiqdir və əminəm ki, yol infrastrukturu sayəsində ölkənizdə görə biləcəyi müsbət işlər kifayət qədərdir. Azərbaycanda icra olunan müasir yol infrastrukturu layihəsi haqqında öz fikirlərimi bildirmək istərdim. Qeyd etməliyəm ki, burada bizə təqdim olunan layihənin önəmli cəhəti odur ki, bu layihə vaxtında və yüksək standartlarla icra edilmişdir. Bizə məlum olan qərb standartları üzrə icra edilmiş bu layihə, Avropa və Asiyanın birləşməsində yol qovşağı funksiyasını icra edəcəkdir.